Sözlərinə tor atanlar, özünüz kiminsə toruna düşə bilərsiniz. Balıq mövsümü ilə bağlı qadağalar qüvvəyə minir. Həvəskar balıqçılara istisnalar var, lakin bu heç də o demək deyil ki, onlar normaları aşa bilərlər. Nə qədədir? Sentyabrın 1-nə dək ölkə ərazisində balıq ovu qadağan edilir. Xəzər dəniz və daxili su hövzələrində balıqların kürləmə dövrü ilə bağlı tətbiq edilən məhdudiyyətlər həm fiziki, həm də hüquqi şəxslər üçün nəzərdə tutulur. Peşəkar balıqçılardan fərqli olaraq, həvəskar balıqçılara əvvəlkilərdə olduğu kimi bu ildə məhdudiyyətlər qoyulmayıb. Yalnız qanunvericiliklə ilə nəzərdə tutulmuş adam başına 7 qırmaq və hər tilovda 3 qırmaq olmaq şərti ilə 5 kiloqram balığın tutulmasına icazə var ki, ancaq bütün balıqlarının uzunluğu 35 santimetrdən böyük olmaq şərti ilə. Qaydaları pozan həvəskar balıqçılar da bu halda cərimələnə bilərlər. Qadağalardan xəbərsiz olan həvəskar balıqçıların hələ də Xəzər dənizində balıq ovu ilə məşğul olması hallarına da rast gəlinir. Qırmızı kitaba düşən qaya nərəsi, Xəzər qızılı balığı kimi balıq növlərini ovlamaq il boyu qadağandır. Bəs həvəskar balıqçılar necə? Bu qadağalardan xəbərdardır? 35 santdan aşağı kütüm olarsa da ona icazə yox. Nə ilə tutursunuz? Torna? Yox, torna yox, qarmaq. Qadağa bu gündən qüvvəyə minir, xəbəriniz var? Xeyr. Yox, xəbərim yoxdur. İstər balıq mövsümündə, istərsə də qadağaların tətbiq edildiyi müddətdə Xəzər dənizi və daxili su hövzələrində nəzarət tədbirləri həyata keçirilir. Bu müddət ərzində həm fiziki, həm də hüquqi şəxslər əgər balıq ovlayarlarsa, o zaman onlara mövcud qanunvericiliyə əsasən cərimələr tətbiq olunacaq və bu müddət ərzində eləcə də il boyunca Ekologiya və Təbii Sərvətlər Nazirliyi, eyni zamanda Daxili İşlər Nazirliyinin, Su Nəqliyyatının Polis İdarəsinin əməkdaşlarının birgə reydləri həyata keçirilir. Təbii ki, bu dövrdə də reydlər daha da intensivləşəcək. Təkcə ötən il qanunsuz balıq ovu ilə bağlı 233 nəfər saxlanılıb. Həmin şəxslərdən 227 nəfəri 164.700 manat məbləğində cərimə edilib. Ötən il ərzində Xəzər dənizində və ölkənin daxili su hövzələrində 41.071 metr uzunluğunda 910 ədəd sintetik tor da aşkar edilərək götürülüb. Rəşad Vəkiloğlu, Durlan Şahbazov, Space Xəbər.